qəbr haqqında olan mövzulara toxunmuşuq və müəyyən qədər söhbətlər olunub. Və deyildi, qəbirdə insana, bəzi insanlara əzab verilir, qəbrin vəhşəti var və deyildi, bəzi əməllər var, kim o əməllər eləsə, qəbrin əzabından amanda qalar. Və bugün mövzumuzun davamı olaraq istəyirəm bu söhbət edəyək ki, bu əzab, bu vəhşətdən başqa qəbrin bir digər məsələsi də var. O da budur ki, qəbirdə insandan müxtəlif sorğu-suallar edirlər, insandan sual edirlər, müəyyən sualları verirlər. Allah mələk göndərir, mələk gəlir, sual verir. Və söhbət haqqında, bu söhbət haqqında danışmamış bir azacıq müqəddiməyə toxunum, mövzumuzu davam edək. O müqəddimə də budur. Ümumiyyətlə, azacıq da olsa danışmışam mən bugün ecəm. İnsan öləndən sonra hara gedir? İnsan öləndən sonra hara gedir? Biz ki, bugün ecəm sizə danışdıq, qəbirdə əzab verirlər. O, bu qəbirdən söhbət getmir. Bu qəbirdə əzab yoxdur. Bura ki, sən dəfn edirsən, meyidi qoyursan, gedirsən, da orada ona əzab vermirlər ki. Bu cür nə desək, bu cür nə təbliğ eləsək, başqa insanlar ki, məsələn, İslam dinində deyirlər, tutaq ki, başqa dinlərdədirlər, İslam dinini bəyənmirlər, bunları bizə səhv tuta bilərlər. Deyərlər, harada görmüsən, qəbirdə əzab verirlər. Ki, açaq baxaq görə əzab verirlər. Ki, açaq baxaq danışırsınız xütbələrdə ki, qəbir əzabından biri budur, ilan gəlir, əqrəb gəlir. Ki, baxaq görə ilan var, əqrəb var. Bizə səhv tuta bilərlər. Amma biz bunu qeyd elədik ki, o qəbir bu qəbir deyil, insan öləndən sonra onun ruhu bu bədənə oxşar bir bədənlə, bu bədənə oxşar bir bədənlə bir yerdə olur və həmən ruh, həmən bədənlə gedir bir bərzəx adlı məntəqə var, orada qalır. Və hədis var, İmam Sadiq əleyhissalam buyurur, dedi, Vallah, and olsun Allaha. Ətəxəffəfu aleykum fil bərzəx. And olsun Allaha ki, sizin bərzəxinizdən mən narahatam. Hamımıza dedi. Çünki bərzəx çətindir. Bərzəxdə necə olacaq vəziyyət? Çox deyil, çətindir, çox narahatıq. Ondan sonra bir ravi sual eləyir, Qultu və məl bərzəx? Sual elədim ki, bərzəx nə olan şeydir? Cavab verdi imam ki, Qal əl-qabru munzu hinə mu'tihi ilə yevmil qiyamə. Bərzəx insan öləndən sonra qiyamətəcən bunun ikisinin arasında bir dənə məntəqə var, o məntəqəyə deyirlər bərzəx. İnsan orada qalır. Ya o bərzəxin cəhənnəmində, ya o bərzəxin cənnətində. Sübut var Qur'an-ı Kerimdən bəli. Sübutlar nədir? Həm cəhənnəmi haqqında, bərzəxin cəhənnəmi haqqında sübut var, həm cənnət haqqında. Məsələn, Nuh Peyğəmbər haqqında eşitmişsiniz. Qövmü tuğyan elədi, Allah bir dənə əmr elədi. Qövüm məhv nabud oldu, getdi. Qərq oldular da suda. Allah Taala o hadisəni belə danışır. O hadisədən belə danışır Qur'an-ı Kerimdə. Buyurur, Mimmə xatiyyətuhum uğriqu fədxulu nəran fələm yecidu ləhum min dunillahi ənsara. O Nuhun qövmi ölən kimi cəhənnəmə daxil oldular. Sual edirəm sizə. İnsan ölən kimi cəhənnəm hansı cəhənnəmdir? Qiyamətin cəhənnəmidirsə, qiyamət elə baş verməyib ki. Bəs bu hansı cəhənnəmdir? Ayə bizə başa salır ki, bərzəxin cəhənnəmə daxil oldular. O qövüm ki, qərq oldu, gəmiyə minmədi, o qövüm cəhənnəmə daxil oldu. Bərzəxin cəhənnəmə. Amma möminlər üçün də Quranda ayə var, buyurur, وَلَا تَحْسَبَنَّ الَّذِينَ قُتِلُوا فِي سَبِيلِ اللَّهِ اَنْوَاتِ وَلَا حِيَاءٌ اِنَّ رَبِّهِ مُرْزَقُونَ Məsələn, bir dənə nümunə deyirəm sizə, Allah Quran-ı Kerimdə deyir, bu şəhidlərə ölü deməyin, onlar diridirlər. Allahın yanında ruzlənirlər, harada ruzlənirlər? Cənnətdə də. Demək, insan öldü, ruzlənirsə bu an cənnətdə, hələ qiyamətin cənnəti gəlməyib ki, qiyamətdən öncəki cənnətdir. Onun adını deyirlər, bərzəxin cənnəti. Daha ora gedəndə insan bu bədənlə getmir, bu bədənə qəbirdə əzab vermirlər, bu bədənə sorğu-sual olunmur. İndi sual çıxa bilər, əgər bu bədənə əzab verirlər, indi birini qəbirə qoymurlar, qoyublar kənarda qalıb, qəbir də qazmırlar, ona əzab yoxdur. Biri suda batır, ona əzab yoxdur. Biri tikə-tikə oldu, tikələrin yığmaq olmur bir yerə, onu heç basdırmırlar, yoxa çıxdı, ona əzab yoxdur.
Əgər mömin deyilsə, əzabı var da. Demək, bu qəbir deyil, o bərzəxin qəbirdir. O bərzəx adlı bir məntəqədir ki, insan buradan ora gedir. Və orada insanı sorğu-sual edirlər, orada suallar verirlər ki, bu danılmaz bir məsələdir. Və bizə buyurublar ki, İmam Sadıq əleyhissalam buyurur ki, üç şeyi danan bizim şiyələrdən deyil. Üç məsələni danan. O hansı məsələlərdir? Buyurdu, o məsələlərdən biri meyracdır. Yəni, Peyğəmbərin meyraca getməsi, bunun haqqında söhbət onlar. Kim bunu danırsa bizdən deyil. Arxası ilə buyurdu, şəfaətdir. Kim bizim şəfaətimizi danır, bizim şiyyəmiz ola bilməz. Bizim şəfaətimiz var ki, inşallah gedib görəcəksiniz o şəfaəti. Qəbrin gecəsi də görərsiniz o şəfaəti, bərzəxtdə də görərsiniz Allahın lütfi ilə, qiyamətdə də görərsiniz, yenəcə şəfaət edirlər sizə. Üçüncü məsələ də budur, sorğu-sual. Kim bunu danırsa bizdən deyil, kim qəbrin sorğu-sualını danırsa o bizdən deyil. Əleyhissalam buyurur, şərq, qərb, quruluqda ölən, səhrada ölən, dənizdə ölən, bunların hamısına sorğu-sual olacaq. Hamıya sorğu-sual olunmalıdır. Bizə sual verəcəklər, müəyyən suallar veriləcək. Məsələn, Peyğəmbərin kimdir, Allahın kimdir? Çox qəribədir, elə bil Allah imtihan eləyir, imtihandan qabaqda sorğu-sualları bizə deyir. Hansı suallardır qabaqcından deyilib bizə, elə bil sən gəlirsən imtihana bilet çəkməlisən. Onun üçün niyə məlisən, bütün hər şeyi oxumalısan da, bütün kitabı oxumalısan, nə bilsən bildiyin bilet düşəcək. Müəyyən bir dənə mövzunu oxuyarsan, ümid eləyəsən ki, inşallah hələ oxuduğun bilet çıxacaq, onu bilmək olmaz ki, gəlib bütün kitabı oxuyasan. Amma bir də var sənə qabaqcından deyirlər, filan bileti götürərsən, məsələn də olmaz belə şeylər. Filan bileti götürərsən, o da götürdü onu, öyrənir əvvəlcədən onu, gödür qəşən, götürür onu, cavab verir, aldı 5, getdi. Allah bizə qabaqcıdan ki, nə sorğu suallar eləyəcək, qəbirdə o sualları əvvəlcədən deyib bizə. Nə suallar eləyəcəm sənə. İndi bunun mənası bu deyil ki, o sualları öyrənim, zehnimə, yaddaşıma yazım, ondan sonra rahat gezim ki, o sualları soruşanda mən Rəbbük deyəcəm Allah. Yaddaşımda qalıb da. Mən nəbiyyük, Peyğəmbərin kimdir? Deyəcəm, bizim Peyğəmbər yaddaşda var da. Yox, bu yaddaşda olanların hamısı ölən kimi silinir. Bu yaddaşda heç nə qalmır. Silə bilməz ki, Allah. Görsən, bir dənə maşınla sürdü, bir qəzaya uğradı, başından zədə aldı, durdu ayağa, 50 yaşı var məsələn, adı da yadından çıxıb. Bütün yaddaş silindir. Mümkündür də bu. Mən bir dənə alimin kitabında oxudum, dedi, filan alim adını çəkmədi amma. Da bilmədim kimdir. Dedi, filan Ayətullah. Mən tanıyırdım, bu alim deyirdi. Bir gün sübh yuxudan durdu Ayətullah. Baxdı, gördü, nə öyrənmişdi, hamısı yadından çıxıb. Bir ömür xütbə eləyir, bir ömür dərs deyir, 50 ildir bu insan əlləşir, deyir, çatdırır, amma sübh yuxudan durub yadında heç nə qalmayıb, heç Fatihə surəsi də qalmayıb. Bu Allahın işi dərdən eləyər Allah bunu, yəni heç kəs övünə bilməz o zinə. Allah sübh durarsan mülkün var, pulun var, dövlətin, sübh durarsan görərsən heç nə qalmayıb. Axşam izzətlə yatar insan, əgər Allah sizə süb onu zəlil eləyər. İzzətlə yatdı, süb zəlil oldu. Axırı zamanda hədislər var, bəzi insanlar olacaq, süb çıxanda evdən müsəlman kimi çıxacaq, axşam qayıdanda kafir kimi qayıtacaq. Bir anda, deyir o Ayətullah, bir anda nəyi var idi, hamısı getdi. Heç nə qalmadı, qutardı. Bura yazılan unudulacaq, ölən kimi burada nə ki yazılıb, hamısı getdi. Hara yazmalısan qəlbə? Bu yazılanlar qəlbə süzülməsə, qəlbə süzülməsə burada çıxıb gedəcək hamısı. Misal çəkim sənə, elə bil bir dənə ad götürürsən, məsələn Həsən, suda yazırsan. Suda hını yazdın, sonra əni yazdın, əni yazanda birinci ərif silinir. Sığını yazanda ikinci ərif silinir. Suda yazanda görməmişsiniz, elə bir dənə taxtanı götür, elə belə də, bir dənə yaz elə belə ad. Axıra çatanda əvvəl silində getdi. Bir də var götürmüsən əlvə çəkici, əlündə dəmir, bir dənə mərmər daşı məsələn, bir dənə daşı tutmuşsan, çəkiclə o dəmiri döyəcdiysən, bir dənə ad yazırsan ora tutaq ki, Həsən. Həmən ad o daşıda qalır, da silinib getmir.
Neçə illər qalır. Su kimi deyil ki, suyun üstündə buradan yazdın, oradan getdi. Bunun üstündəki əziyyət çəkdin, döyəcdədün, orada nə oldu? Qaldı daşın üstündə. O ki, suda ad yazır, bənziyir o zəhində yazmağa. Zəhində ki, yazır, ölən kimi pozulur. Amma o ki, daşa döyəcdəmişdi, o yazıb qəlbə axı, öləndə qəlbdən pozulmur. Qəlbdə qalıb. Mələk gələn kimi, mələk gələn kimi. Sual verir, cavabını alır. Çünki bu insan dünyadaykən qəlbinin qapısının üstünə yazmışdı Allah. Çünki bu insan qəlbinin qapısının üstünə yazmışdı Peyğəmbərin adını. Şeytan bu dünyada istəyirdi gəlsin, bu evə daxil olsun, gəlib baxırdı, görürdü qapının üstündə yazılıb Allah. Deyirdi öz tərəfdarlarına ki, bu evin sahibi var, bura girə bilmərik, burada bizim nə işimiz? Görmürsün nə yazılıb? Allah yazılıb. Bura biz daxil olunmuyoruz ki, gəlin çıxalım gedeyim. Çünki qəlbə yazıb, insan ki qəlbinə yazdı adı, Allahın adını yazdı, Peyğəmbərin adını yazdı, ondan sonra öləndə də cavab verə biləcək. Biz gələk qəlbə yazaq. Bəzi əxlaq, məsələn, əxlaqi keyfiyyətlər var, hələ bizim zahirimizə hopu. Sizlə işim olmasın, mənim sizlə nə işim var? Özüm kimlərə aid edirəm. Özüm kimlərə. Hələ zahirə hopub, əxlaqlı. Bax, burada məsələn səbirlik. Bu zahirə hopub elə. Məsələn, çıx səfərə. Orada bir dənə səbirli ol. Orada bilinəcək ki, bu qəlbə yazılmışdı, yoxsa hələ zahir idi. Orada insan 2 saat dözür, 3 saat dözür, 5 saat axırda nə qədər gizlətsin, hirsləndi. Bizim hələ zahirimizə, mən özüm kimlərə aid edirəm. Zahirdə hələ səbirlidir. Zahirdə hələ bu cür nədir. Amma o ki qəlbə işləmədi, qəlbə işləmədi. O zahirlə insan bir yana geri çıxa bilməyəcək. Elə qəlbə yazaq. Vücudumuza işləsin, vücudumuza hopsun. Əxlaq da vücudumuza hopsun. Belə insan rəhimli görsənə bilər. Amma biri onu incidən kimi, indi gəlir halallıq istəyir, vermirəm halallıq. Nə oldu? Ay əxlaqlı, ay özvi, imanlı göstərən. Sən axı imanlı kimi göstərdin özvi. Niyə ona o qədər əzab, əziyyət versən? Halal eləmirəm, halal eləmirəm. Nə olar halal eləsən? İndi gəlsin Allah da sənə desin, mən də sənə halal eləmirəm. Nəyi? Filan bir dəqiqəvi. Gəlsin onda Allah da saniyə söhbət eləsin biz yenə də. Desin, filan saniyəni harada xərclədin? İndi orada bunun sözü yoxdur demək, Allah bağışdı da, halal elə də. Halal eləyirdim, bəyəm halal eləyim. Niyə halal eləmirdin dünyada? Axı dünyada zahiri elə gezirdin ki, sən çox rəhimlisən. Hanı o rəhmət? Hələ cana hopmayıb. Cana hopmayıb. Qəlbdə deyil, zahirdədir. Zahirdə bir şey deyil. Bir müddətdən sonra Allah çəkdi pərdəni, qutardı getdi. Budur. Yevmə tubləs sərair. Allah qiyamət günü buyurur. Bütün sirlər faş olacaq. Kimə moyan? Bəlil, insan alə nəfsihi bəsirə fələv əlqə məazirə. İnsan özü qəşəyə tanıysan. Bəhanə, aldatma özü ki, mən filan kəsəm, mən çox imanlıyam. Aldatma özü, kimsən bilirsən. Onlar ki, yazıblar qəlblərinə cavab verə biləcəklər. Mələk sual verən kimi cavab verəcəklər ki, Allah, nə var burada ki? Amma bu bərzəx çətin məsələlərdən biridir. Bu bərzəxin sorğu sualı. Hədisdə var, imam buyurur, Əudu bik min sualil bərzəx. Allah sənə pənah aparıram bərzəxin sorğu sualından, o qəbrin sorğu suallarından. Bizim adımızdan danışır da imam. Pənah aparırıq Allaha ki, qəbrin sorğu sualından. Çünki asan məsələ deyil qəbirdə sorğu sual. Çox çətin məsələlərdən biridir. Allah deyərsən, niyə sorğu sual eləyir bəndəni? Elə belə? Yox. Allah elə bil, 2 dənə nümayəndə mələk göndərir o bəndənin yana. Çünki axı, insanı yaradanda mələklər demişdi, bunu niyə yaradırsan axı, bu qantı gecəyə axı. Ətəci əlu fiha, mən yufsidu fiha və yəsfikud dima. Elə bir insan yaradırsan, elə bəşər yaradırsan, fəsad törədəcəyə axı. Elə bəşər yaradırsan, uşağın başını kisəcəyə axı. Elə bir insanı yaradırsan, zülm eləyəcəyə axı.
Nə qadın biləcək, nə uşaq biləcək, nə zəif biləcək. Bunu yaradırsan, ya Rəbbəl aləmin. Yəcəlu fiha mən yufsidu fiha və yəsfikuddima. Fəsad törədəni yaradırsan, Allah dedir, bir dənə deyən olun. İnnə aləm mə Allah tə'ləm. Bildiklərim var, siz bilmirsiniz. Siz məsələnin bu izin gördünüz, bu tərəfin görməmişsiniz. Kimlər gəlib gedəcək bu dünyadan? Kimlər gəlib gedəcək bu dünyadan? Bu dünyanın Hüseyni var. Bu dünyanın Zəhrası var. Bu dünyanın Həsəni var. Bu dünyanın Övliyası var. Bu dünyanın Təqvalısı var. Siz bunları görmürsünüz. Siz deyirsiniz, niyə bunları yaratdın? Məsələn, deyirsən, bu Kərbəlanın, axı bu üzün görürsən ki, Yezidi görürsən, Şimri görürsən, bu tərəfə də bir bax ələm. Burada gör kimlər var. Burada Əli Əsxərlər var. Burada Əli Əkbərlər var. Burada Hürlər var. Ondan sonra Allah o iki mələyi göndərir, mələk ikisi də gəlir, sual verir, mən Rəbbük, Rəbbün kimdir? O saat cavab verir, Rəbbi Allah, Allah, Allah deyir, gördün, canın aldım, malın aldım, pulun aldım, dostundan ayırdım, övladından ayırdım, anasından ayırdım, hər şeydən ayırdım. Soruşursan, kimdir Rəbbün, yenə deyir Allah, deyər buna görə yaratmağa. Allah mələklərə başa salır ki, siz bilmirdiniz nə var ya. Görürsən, necə məni istəyir? Görürsən, nə qədər aşiqdir mənə? Buna görə deyər. Qoy pislər də yaşasın. Bugün yax pislər ki, yaşayır, süzə görə yaşayır, süzün nəfəslərinizdir. Sizin kimi yaxşıların nəfəsinə görə yaşayır. Tikan ki, su gedir çatır tikana, bağban tikana su vermək istəmir ki, bağban gülə su vermək istəyir, su biraz gedir tikana da çatır. Düzdür, bağbanın nəyinə lazım o tikan? Amma o laləyə, qızılgülə su çatmalıdır, yəni ona ki, suyu verir, hərdən biraz su da süzülür, gedir tikan da içir. Tikan da elə bilir ki, elə bunun özünə layiqdir bu suya. Sən layiq deyirsən o suya. O suya, o qızılgül, o güllər layiqdir. Sən yox. Pislər ki, yaşayır bu dünyada, yaxşılara görə yaşayırlar. Pislər ki, nəfəs alır bu dünyada, yaxşıların nəfəsinə qurban olsun. Yaxşılar olmasaydı, pislər də olmasaydı. Bir şəhərdə hətta belə hədislər var. Əgər bir dənə mömin olmasa, heç olmasa, bir dənə iman əhli olmasa, bir dənə də olmasa. Allah o şəhəri neyər? Darmadağı neyər? Görürsən, kimdir o şəxslər ki, mənim kimlər də onun nəfəsinə yaşayır? Bəlkə də bir-ikisi buradadır, Allah bilir. Allah bilir kimdir olar. Bəlkə də insan var, bəşər var, gündə həmən o insanı, o kasıblığına görə, zahiri görkəminə görə, gündə onun qəlbini qırır, amma xəbəri yoxdur, Allah ona görə bunu saxlayıb. Nə bilirik, nə var, nə yox? Dünyada da yaşayırıq. Dünyada yaşayırıq. Gəldi, oturdu, yanında getdi. Elə bilirəm, elə budur da qutardı, getdi. Xəbərim yoxdur, ya kimdir? Xəbərim yoxdur, necə ünsiyyəti var Allahla. Necə Allah Allah deyir, elə hey ürəyin sındırıram, qəlbin qırıram, rahatla nəfəs alıram, amma xəbər yoxdur, onun nəfəsinə nəfəs alıram. Bu cür nə gələk, baxa insan ətrafında olanlara, bu cür nə baxsa məsələ bizələ. Allah birinci sualını verirlər biz insana. O iki mələki gəlir suallardan birincisi budur. Kafirə, fasiqə gələn mələklərin adı ayrıdır. İman əhlinə gələn mələklərin adı ayrıdır. Kafirə gələn mələyin adı, ki mələyin adı, inkir, münkirdir. Münkir sözünün mənası, yəni inkar eləyən. Yəni, çünki bu dünyada ki, bu inkar eləyirdi Allahı, dini, ona iki dənə mələk gəlir, inkir, münkir. Amma möminə gələn mələklərin adı bəşir, mübəşşirdir. Bəşirlə mübəşşirin mənası budur, müjdə verən. Yəni, gəlmişəm, sualları verim, cavabları ver, müjdəvi verim, get. Amma hər oradan da verə bilməyəcəyə ardıcıl. İnsan var, sual verəcəklər, mən Rəbbük, tüm qəlbinə işləməyib, cavab verə bilmir, aparırlar bunu cəhənnəmə. Gələk 200 il yansın ki, bu cəhənnəmin odundakı yanandan sonra çıxardırlar, deyirlər, mən Rəbbük, elə bil yadına düşür ki, Rəbbiyəllah, Allahdır Rəbbim.
Gələk hopayla. Hopmayandan sonra biraz yanmalıdır. Bərzəxin cəhənnəmində bəzi iman əhli də yanacaq. O iman əhli ki, hələ iman canı olmamışdı. Birinci sualı belə verirlər. Mən Rəbbuk. Bu da baxır, baxandan sonra deyir Rəbbi, Allah, Allah. Mələklərin xoşuna gəlir. Deyir, qədimtə xeylə qudumin. Xoş gəlmirsən. Qədəmlərin mübarək. Mələyin xoşuna gəlir. Çünki mələk Allah sözündən xoşu gəlir. Görür, bəşər də deyir, Allah. Deyir, qədəmlərin mübarək. Nəzəltə xeyrə məqamin, əhlən və səhlə. O ki, həccə getmirsən, məsələn, Məkkəyə daxil olanda, ya məsələn, Ərəb ölkələrində görsən, yazıblar, əhlən və səhlən. Yəni, xoş gəlmirsən. Elə bir sən də başqa bir şəhərə daxil olduğunda, deyirlər, əhlən və səhlən. Xoş gəlmirsən. Haradaydın sən bu vaxt deyəcən? Səni gözləyirdi yaxı biz. Yaxşı ki, gəldin, çıxdın. Biz sənin eşqində yaşayırdıq. İnsan da var, cavab verə bilmir. Bu birinci sual. Yadda saxlayın. Birinci sual Allahdandır. İkinci sual. Mən nəbiyyük, peyğəmbərin kimdir? Cavab verirsən. Nəbiyyi Muhammed. Ki, burada dediyim kimi orada cavab verirsən ki, mənim peyğəmbərim aydın da kimdir? Üçüncü sual verirlər, mə dinuk, dinin nədir sənin? Hansı dinin sahib olmuşsan? Hansı dinə qulluq eləmsən? O zahiri din demir ama. O elə belə dini demir ama gezirdin orada burada. Onlara deyir də bəzilərinə. Elə belə ki, daxil olmuşdun dindarların içinə, bəzi dindarlara deyəcək. O dini demir, amma həqiqi din. Hansı dindəsən, kimə xidmət edirsən? Cavab verir, əl-İslamu dini. Mənim dinim İslamdır. Dördüncü sual. Ma kitabuk. Kitabın nədir sənin? Əgər vərəqləyibsə bəndə, Əgər bu kitabı yalnız and mənbəyi eləməyibsə bəndə, işi düşən kimi gəl Qurana əl basaq, Amec Quranın üzün bir dəfə açmayıb bu bəndə. Quran benim and mənbəyidir. 2 dəqiqədən bir gətirib əlvin üstünə qoyasan Qurana ki, and içək. Nə var, nə var, kimin pul var ortada? Milyon olsun. Xırda məsələyə görə Allah Quran əli qoyub Quranın üstünə. O insan ki, bu Qur'anı vərəqləməyib, o insan ki, ya vərəqləyib, əməl eləməyib, o cavab verə bilməyəcək ki, mənim, deyə bilməyəcək ki, mənim kitabım Əl-Qur'an, Qur'andır. Nə olar, xahiş edirəm sizə. Qur'an haqqında ayrıca danışmışam mən. Yenə qayıtmayım o mövzuya. Sizə mən artıq dərəcədə xahiş edirəm. Gündə ən azı açın bu Qur'anı, heç olmasa deyirəm, bir vərəq oxuyun. İnşallah oxuyursunuz, oxumayanları üzümü tuturam. Nə olar? Bu Qurandan kənara düşməyək. Müsəlmanların başına gələn bədbəxtçiliklərin kökü Qurandan qırağa düşməkdədir. Bu Qurandı təkcə qoymayaqın evimizin ucqar nöqtəsinə, evin yuxarı nöqtəsinə. Təkcə orada qalmasın, bu Qurandı hərdən oradan düşürdək. Bu Qurandı açaq, oxuyaq, ərəb dilində oxuya bilməyənlər, xanımlar, qardaşlar. Açın, Azərbaycan dilində oxuyun. Ah, bu Quran bizim kitabımızdır. Bunu bizi üçün göndərib Allah. Mənim üçün, sənin üçün göndərib. Gələyin məscidə, gələndən sonra gəldik, daxil olduq məscidə. Keçəyin hərəmiz bir dənə qırağda, bir dənə Quran götürəyin. Quran açığını oxuyaqın. Dünyalı məsələləri burada söhbət eləməyəyin. Dünyadan o qədər danışırıq ki, qırağ bucaqda. Filan kəs nə oldu, filan kəs nə olmadı, onları danışırıq da. Girdiyi məscidə bir dənə Quran açığını öyrənəyin. Daxil olduğu məscidə nəsə əlimizdən gələn qədəri nəsə öyrənim, gedəyin də bu məsciddən. Dördüncü sual budur. Beşinci sual. Sual verirlər, qiblə haradır? Qiblə haradır? Cavab verməsən ki, Əl-Kəbətü qibləti. Demişəm bunu, yoxsuz yox. Bəzi insanlar var, onları dəfn edəcək. Dəfn edib gedəndən sonra qoyurlar qəbirə. Qəbirə qoyub gedəndən sonra yaxınları üzü qibləyə bastırırlar axı. Mələklər gəlir, bunu arxası qibləyə çevirir. Yəni, bir ömürdür sən üzü qibləyə deyənməmsən, üzü qibləyə ölmək istəyirsən.
Bir ömür dayanmadın axı sən. Bir ömür üzü tutmadın qibləyə sən. Bir dəfə üzü qibləyə dayanıb Allah deməmsən, üzü qibləyə ölmək istəyirsən. Yox. Elə deyil. İnsan da var cavab verici. Əl-Kəbətu qibləti. Hədislərdə var axırı zamanda. Bəzi insanlar gələcək, alihətuhum, butunuhum, onların Allahları qarınları olacaq. Bu bir. İki. Nisauhum, qiblətuhum, qiblələri xanımları olacaq, xanım olacaq. Xanım qibləsidir bunun. Nədir mənası bunun? İnsan ki, istəyir Allaha tərəf üst tutsun, qiblə istiqamətləndirici bir dənə mexanizmdir, deyə bilir. Üzü Allaha tərəf tutmaq sən neynirsən, üzü qibləyə deyənirsən. Qiblə istiqamətləndirir. Yəni, bunu istiqamətləndirən olacaq xanım. Bəzi ailələrdə görsən, xanımdır da, xanımın sözü keçir. Kişi evdən də çıxanda sağlığa icazə alır, çıxır, gedir bayraq. Bəzi zamanlar gələcək, belə olacaq. Axırı zaman gələcək, bəziləri belə olacaq. Arxasıcan buyurdu, şərəfuhum əddərahimu və dənanir. Şərəfləri pul olacaq bunların. Bilmirəm, gəlib, gəlməyib. Neysə. Altıncı sual. Altıncı sual budur. Namaz qılmısan? Ümumi sual verirlər. Xırdalığa getməyəcəklər qəbirdə, narahat olun. Ümumi. Xırdalıq qiyamətdədir. Niyə bunu belə eləmədin? Xırda məsələlər orada gecək. Ümumi məsələ, namaz qılmısan yoxsa yox. Ürək təmiz, ürəyim da mələyə deyə bilməyəcək. Ürəyim təmiz idi ya mənim. Burada deyə bilir də bizə də, bezirsən, yazığa deyirsən, namaz qıl, ürək təmiz. Bunu eşitdik də, bunu bağlamışıq üstünü 10 il bundan qabaq. Bunun cavabını veriblər axı sənə, ürək təmiz olmaq namazsız olmur. Da başqa söhbət elə də, bir başqa şey fikirlər, bir 10 ildə geçsin üstündən. Sonra başqa sual verirlər, 7-ci sual. Həccə getdin yoxsa yox? Həccə getmirsən yoxsa yox? O insan ki, biləsiniz, insanın ömründə bir dəfə həcc vacibdir. Getməsə sorğusal olacaq. İnsanlar var, deyirsən, həccə get, deyir, hələ hazır deyiləm. Bu söz boş söz deyil. Pulun var, imkanın var, getməsə onun sorğusalı var. Qutardı getdi. Hətta hədisdə var, o insan ki, pulu var, imkanı var, sağlamlığı öz yerində getmir Kəbə evinə, ziyarət eləmir, ölən vaxtı ona deyərlər, mut, fəlyamut, yəhudiyyən ov nəsraniyyən, ya yəhudi kimi öl, ya nəsrani kimi, seç. Ya yəhudilərlə bir yerdə oturdur, ya nəsranilərlə, hansını seçirsən? O insan ki, boynunda həcc var, getmir. Bunun sorğusal var. Düzdür ya, həcc. İnsan gələk diqqətlə gedə ya. İmanla, təqva ilə gedə. Ənəs ibn Malik ibn Ənəs deyir, İmam Sadiq ilə getdim. Gəldim, çatdım Məscidu Şəcərəyə. Həcilər bilir, orada ehram paltarı bağlayırlar. Bağlayandan sonra deyirlər, Ləbbeyk, Allahümmə, Ləbbeyk. Ləbbeyk, La şərikə ləkə Ləbbeyk. İmam Sadiq əleyhissalama deyir, baxdım, gördüm, ağanın rəngi, ruhu dəyişilib. İstəyir bu kəliməni disin, deyə bilmir, deyanıb. Deyə bilmir bu mənada ki, demir. Dedim, ağa, niyə demirsən? Dedi, sən başa düşürsən bu ləbbeykin mənası nədir? Dedim, ağa, nədir? Dedi, axı, bu ləbbeykin mənası var, bunun mənası budur, ilahi, bəndəçiliyi qəbul elədim, ha, mən. Oldum bundan sonra sənin bəndin, ha. Deyir, axı, qorxuram, mən deyərəm ləbbeyk, cavab gələr, la ləbbeyk və la sədik, ləbbeykün qəbul olmadı sənin. Qorxuram bu sözü deməyə, imam deyir buna. Bizə başa salır. Buna deyirlər, xof məqamı. Yəni, imam onsuz da onun ləbbeykinə ləbbeyk cavabı gələcək. Amma qəlbində elə, hey, xof var. Və bizə də başa salmaq istəyir ki, belə ol. Həccə ki, geyəcəksiniz mənim əziz qardaşlarım. Xanımlar da geyəcəksə, elə ki, çatdı zora tələsməyin ləbbeyki deməyə. Hazır ol, hazır ol.
özvü hazırla, ondan sonra bir dənə dinən ləbbeyk. O ləbbeyki dikididin, bəziləri eşidir. Mənim kimlər hələ kitabını oxuyur. Bizim ömrümüz getdi kitaba. Bəziləri eşidəcək cavabı ki, ləbbeyk. O ləbbeykin cavabı gələcək, qəbul elədim bəndə səni. Xoş olsun o insana. Ondan sonra getsin Kəbəsini ziyarət etsin. İnsan var belədir, eşidməmiş getməz. Eşidməmiş ləbbeykin cavabını tərpənməz. Deyər, Allah mən sənə demişəm, sən mənə cavab ver. Mənim qulaqlarımı, o mənəvi qulaqlarımı aç ki, lan eşidim sənin səsi və ondan sonra geyim Kəbəni ziyarət edeyim. Və o insanlar ki, boynunda haqq qalacaq, haqqın nas qalacaq, onları bıraxdı. O ləbbeyk və çətin olacaq. Kinlə, kidurətlə, haqqla, haqsızlıqla Kəbə evini ziyarət eləmək olmayacaq. Gələk halallaşıb gedək insan. Bir nəfər deyir, mən gəldim Kəbə evinə, ziyarət elədim, ondan sonra gəldi, çatdı bir məqam ki, Ərəfat məqamı idi. Ərəfat. Ərəfat həclərin ən çox sevdiyi bir dənə yerdir. Çünki hədislərdə var, o insan ki, qədir gecəsi bağışlanmayıb, onun qaldı işi Ərəfata. Ən axır məntəqə Ərəfatdır. Yəni, orada da bağışlanmadı heç nə. Qədirdə bağışlanmayan Ərəfatda bağışlanır. Təsəvvür elə qədir necə yerdir? Qədirdə insan bağışlanmırsa qaldı Ərəfata. Deyir, gəldim, çatdım Ərəfata. Yuxu tutdu məni. Yuxu tutandan sonra gördüm, bir dənə nurani bir şəxs gəldi. Yanında da adamlar gəldi. Gəldilər, gördüm, o kimi işarə edir? Yığışmışıq da, hacılar yığışmışıq. Kimi işarə edir? Onun adı yazılır dəftərə. İndi mən də indi əlləşirəm ki, mənim də adımı yazdı dəftərə. Gördüm, heç mənə baxmadı. Durdum yuxudan. Başa düşdüm, gələ belə deyim. Nəsə var əməlimdə ki, bu gündəyəm. Çoxdan olub hadisə. Deyib, bir dənə məktub yazdım, ailəmə göndərdim. Dedim, gəlin, çatdırın bunu ailəmə. Məktubda yazdım ki, mən bir il qaldım burada, gəlmirəm evə. Mən həcə olmamışam ki. Mənim adımı yazmadılar axı dəftərə. Bir il qaldım orada. Bir il orada ibadət elədim. Orada ibadət eləyəndən sonra ikinci il gəldi. Gəldim, diyandım Ərəfat çölündə. Yenə həmən yuxunu gördüm. Amma gördüm, yenə mənə baxmadılar. Adımı yazmadılar dəftərə. Yenə qaldım. Üçüncü il yenə gördüm, gəldilər. Gördüm, yenə mənim adımı yazmırlar, yalvardım. Dedim, nədir məsələ? Ki, üçüncü ildə mən burada qalmışam, əziyyət çəkirəm. Adımı niyə yazmırsınız ki? Dedilər, filan haqq qalıb boynunda. Filan qonşunun haqqı qalıb sənin boynunda. Deyir, yuxudan ayıldım, yadıma düşdü ki, mənim bir dənə qonşum var idi, bir dənə torpaq var, onun üstündə mübahisə edir. O deyirəm, mənimdir, o deyil, mənimdir. Bu ki, mübahisə eləmişik, həqiqətdə onundur. Onun torpağına ki, mən almışam əlindən, üç ildir mənim həccim qalıb elə burada. Dedim, onu verin ona. Neynirəm bu dünyanı ki, əlimdən Allah çıxar. Neynirəm dünyanı? Lazım deyil. Verin onu. Deyir, verdilər. Ondan sonra qaldım, həcci ziyarət elədim, həmən yuxunu gördüm, işarə elədilər mənə, bunun adını yazın dəftərə. Bunun adı yazılmalıdır ki, bu ki başa düşdü. İnsan ki, kindən gedir, insan haqqı ilə burdan durur, gedir, ziyarət edir, məyus eləmək istəmirəm. Hələ fürsət var, 20 gün qalıb, 25 gün qalıb. O fürsətdən gözəl istifadə edin. O insanların ki, haqqı qalıb boynunuzda, o haqları əda edin. O insanlara ki, borclu qalmışsınız, borcunuz var, o borclarınızı heç olmasa gedin, müddət alın, möhlət alın. Möhlət alın, gedin. Ana haqqı qalıb, ata haqqı qalıb, xanım əgər həccə gedib, həyat yoldaşının haqqı qalıb, kişi həccə gedir, xanıma əziyyət verib, getsin, halallaşsın, sonra getsin Kəbə evinə. Elə belə getməsin Kəbə evinə, burdan əziyyət çəkməsin. Kəbə gözəl bir dənə ziyarətdir. Hamımız istəyirik, gedək ziyarət edək. Bir dənə əməl deyirəm, inşallah Zilhiccə ayının birindən başda, bir il bu əməli elə inşallah həccə gedərsən. Mənim özüm, yaxınlarımdan biri dedi, mən bunu elədim, həmən il mənə həccə dəvət edirlər. İmkansız biri idi, fəqir idi.
Mən baxdım Zilhiccə ayının biri təxminən düşür sentyabrın 25-inə, mən 24-dən hesabladım. Siz də inşallah eləyə bilsiniz, eləyin. Sentyabrın 24-dən, bu ayın 24-dən başlayın. Nəbə surəsi var Qur'an-ı Kərimdə. Çox böyük surə deyil, səhifə yarımdır. Hər gün o surəni oxuyun. Bir il ərzində. İnşallah ki, qəbul olar o surələr, gedər sünəcə. Amma süb oxuyacaqsansa hər gün bir il ərzində süb oxumalsan, günorta oxuyacaqsan, günorta axşam oxuyacaqsan, axşam. Haçan oxuyursan, o an oxuy. Bir il davam elə, həm kişi, həm qadın. Gör, pul olmayan yerdən aparacaq ilə gəlib çıxacaq pul sənə yazıyor. Valla pul boş şeydir, Allah şahiddir. Xəstə olsan belə, yataqda olsan belə, qalxarsan yataqdan gedib Kəbəni ziyarət edərsən, Allah sizə gələrsən, qayıdarsan. Pulun olmasa belə Allah yetirər, çıxardar, gedərsən, ziyarət edərsən. Buna arxayın olun ki, bu belədir. Həccə sual edəcəklər bizə. Həccdə sorğu sual olacaq. Digər məsələ. Digər məsələlərdən biri də budur. Sual edəcəklər, mən imamuk. İmamın kimdir? Ha, orada gəlir cavab verirsən. O gözəl adı bir çəkəsən orada. Bilmirsən imamım kimdir. Əliyyun imami. Əl-Həsənu imami. Vəl-Hüseynu imami. 12 dənə imamın gəlir adını sayasın orada. O ki, saya bildin, xoş hala. Saya bildi insan, xoş olsun. İmam Rızanın vaxtında biri yaşayırdı, 7 dənə imamı qəbul eləmişdi, 8-ci imamı qəbul eləmişdi. Birdə qəbul eləmirəm. Vaqifi məzhəbindən idi. Elə ki, bu insan dünyasını dəyişdi, mən baxdım, bir kitabda yazılıb Mədinədə yaşayırdı, bir kitabda gördüm Kufədə. İmam da İmam Rıza Mərifdə idi. Mərifdən üst tutmuşdu, gəlirdi Xorasana, Məşhəd şəhərinə. Yanında bir nəfər şəxs vardı, ravi. Üzün tutdu həmən raviyə İmam Rıza əleyhissalam, dedi, filan kəs dünyasını dəyişdi. Soruşdular, imamın kimdir? Dedi, Əli, Həsən, Hüseyn, 7 imamın hamısını saydı, mənə çatanda deyə bilmədi adını. Çünki qəbul eləmirdi İmam Rızan. Qaldı. Ona elə bir dənə əzab verdilər, qəbirdə qəbiri od tutdu, başladı yanmağa. Bu şəxs deyir ki, mən baxdım İmam Rıza əleyhissalama. Özümə sual elədim. Dedim, o orada dünyasını dəyişib, imam burada cavab verir. Mədinədə dünyasını dəyişib, imam da haradadır, Mərifdədir, Xorasana yaxın bir ərazidədir. İmam bunu deyir, getdim günü yazdım, imam ki, dedi, filan vaxtı dünyasını dəyişdi, yazdım dəftərə qoydum. Mənə xəbər gəldi həmən şəhərdən ki, filan kəs filan vaxtı filan saatda dünyasını dəyişdi. Baxdım, gördüm, imam necə demişdi, bu şəkildə doldu. Çünki qəbul eləməmişdi imamı, deyə bilmədi adını. Amma olar ki, qəbul eləyiblər. Axır sözündür. Olar ki, qəbul eləyiblər, xoş olsun o insanların halına. Olar ki, bir ömürdür Hüseyn, Hüseyn deyirlər. Bir ömürdür Zəhra, Zəhra deyirlər. Bir ömürdür Peyğəmbərin adını çəkirlər. Əməl də var inşallah. İndi biraz da günah olub, buna ümid var. İmam Rıza əleyhissalam Mədinədən ki gəlirdi. Üz tutmuşdu Məşhədə, İranın məntəqəsində, İranda bir nəfəri gördü ki, ölüb cəmaat yığışıb başın üstünə, bir dənə cavan dünyasını deyişib. Səhabələrindən imamın yanında olanlardan biri deyir, İmam Rıza'nın yanında olanlardan biri deyir. Mən gördüm ki, İmam Rıza əleyhissalam, o cənazəyi ki, qalıb yerdədir. İmam Rıza əleyhissalam əlin götürdü, saldı onun bədəninə, tutdu onu, sıxdı sinəsini öz sinəsinə. Ondan sonra dedi, ya filan ibni filan, atasının adını dedi, öz adında dedi. Dedi, ubşiru bil cənnə, əbşiri bil cənnə, sənə cənnəti müjdə verirəm. Ondan sonra qayıtdı, fələ xofə aleykə bə'də hazihis sa'ə. Bu andan sonra heç narahat olma, qəbrin əzabından narahat olma, sorğu-sualdan narahat olma.
bu sözü deyəndən sonra ayrıldı. Deyir, həmən yanında olan, deyir, İmam Rızanın yanında olan, deyir, mən üzümü tutdum, dedim, ağa, sən ki yaşayırdın Mədinədə, bunun adını hardan bilirsən sən? Dedi, olarmı ki, bir nəfər mənim şiyyəm olsun, adım bilməyin? Bütün şiyyələrimizin adını da bilirik, atasının adını bilirik. Çünki onların əməl dəftərləri bizə gəlir, həftədə çatır. Biz baxırıq, görürük, bu həftə günah eləyib, yoxsa yaxşı eləyib. Amma o cavab verə bildi. O cavab verə bildi. Çünki onun sinəsi İmam Rızanın sinəsinə deydi. Çünki bir ömür Əhl-i Beytin davamlısı oldu. Bir ömür insan Əhl-i Beyt davamlısı olsa ahir belə olur. Bir ömür dinən Hüseyin Hüseyin, bir ömür dinən Hüseyin Hüseyin. Bir dəfə də o gələr qəbirlə sənin adını çəkər, ondan sonra məsələlərin hamısı həll olub gedər inşallah.